İğitlərimiz Vətən müharibəsində zəfər çalmağı qarşısına məqsəd qoyaraq düşmən üzərinə əks hücuma keçdilər. Bu günə kimi bir çox qəhrəmanlarımızın döyüş yoluna birgə nəzər saldıq. Sıradakı sujemizdə müharibəyə yollanarkən özüylə apardığı bayrağı suqovşana sancan İlkin Fərzəliyevdən danışacaq. Suqovuşanda ilk bayrağımızı sancan İlkin Fərzdəliyev. O bu istiqamətdə gedən döyüşlərə yollanarkən sanki qələbə qazanacağımızı bilirdi. Buna görə də evdən çıxarkən üç rəngli bayrağımızı özü ilə aparmışdı. Elə o bayrağı da Suqovuşana sancara axtarix yazdı. Özü də tarixə düşərək həm adı, həm də əməli ilə. Çatdım ora, yəni Sonuncu döngənə belə döndüm. Ümid etdir yarım məsafəyini hə, gördüm evənlər. Er, ata ata da çəkiləm ki, e, o F1-in digə qumbaranın partlayışından qəlpə tutmasın məndə. Yəni hal-hazırda real olaraq üstünlük məndədir. Yəni bunlar yəni keçməyəcək mənim. Bundan rahatam, amma özüm öz minimaldan, özüm öz qumbaramdan nəzərə zərər görmüyəm. Yəni əsas qarşını kəsmişəm. Atası da da, hey, xəkirəm çi, gə gə bəs atma da mənə çıxa. Qəhrəmanımız ilk sevincini atası ilə bölüşüb. Atası isə yalnız bu sözü deyib. Çalış ölmə, şəhid yoldaşlarının qanını yerdə qoyma. Orda döyüşənlərin hər biri, hər biri sözün yaxşı mənasında o şəhidlik virusuna tutulmuşdu. Çimdən yaralandım, ayağımı itirdim, qolumu itirdim kimsə deyilən ya başıma bir qalpədəyə bir dəstəy idi. Bu yaradı adi bir yaradı, yarana sarğı salmışam. Şey. Mən niyə o bölümdə şişim şəhət olmadı? Yəni hamı um, bir dənə onu fikirləşirdi. Də. Hər köğlu cəfədə olan mətanət xanım övladları ilə fəxr edir. Deyil təki vətən sağ olsun. Siz təsəvvürünüzə gətirin ki, oğlanlarımın ikisi də səng gələndə deyək ki, mənə qəbul eləməsən ki, biz əsir küşə, biz o vəziyyətdə. Biz özümüzü qumbaranın altındastan razı olarsan, dedim o Elil. E, hər dəfə mən soruşurdum İlçinə nəyə ehtiyac var? Arxada, önündə fərq eləməz. Nəyə bir ehtiyac var, biz alımızdan gələni eləyirik. İlçin kimi heç bir, e, yəni əsgər olsa, hərbiçi olsa, heç bir yəni hərbiçi heç bir şey istəmədi. Hamısı dua istədi ki, dua ilə Bəli, bu dualar da qəbul olundu. Haqq savaşımızda ilk ucaldılan bayraq daha sonra bütün işğaldan azad olunmuş torpaqlarımızda da dalğalandı. Necə deyirlər, bir kərə yüksələn bayraq bir daha enməz. Maya Sabirqızı, Səfər Nəzirov, İTV xəbər.